Prezident İlham Əliyev 1941-1945-ci illərdə İkinci Dünya Müharibəsində iştirak etmiş şəxslərə, həlak olmuş və ya sonralar vəfat etmiş döyüşçülərin dul arvadlarına, arxa cəbhədə fədakar əməyinə görə orden və medallarla təltif edilmiş şəxslərə birdəfəlik maddi yardım verilməsi haqqında sərəncam imzalayıb. Sərəncam ümumilikdə 7600 nəfərə şamil olunacaq. Onlardan 264-ü 2-ci Dünya Müharibəsi iştirakçısı, qalanı 2-ci Dünya Müharibəsində həlak olmuş və ya sonralar vəfat etmiş döyüşçülərin dul arvadları, həmin dövrdə arxa cəbhədə fədakar əməyinə görə orden və medallarla təltif edilmiş və sənəddə nəzərdə tutulan digər müvafiq şəxslərdir. Bildirim ki, ümumilikdə müharibədə iştirak etmiş şəxslərin birbaşa özlərinə 1500 manat məbləğində vəfat həlak olmuş və sonradan vəfat etmiş döyüşçülərin dul arvadlarına, arxa cəbhədə fədakar əməyə görə təltif olunmuş şəxslərə, habelə Leninqrad şəhərinin mühasirəsində iştirak etmiş şəxslərə 750 manat məbləğində bir dəfəlik ödəmənin verilməsi nəzərdə tutulmuşdur. Bütövlükdə 7600 nəfəri əhatə edəcək bu sərəncam əhatə dairəsi 7600 nəfərdir ki, onların da 264-ü müharibə iştirakçıları, digərləri isə digər kateqoriyalardan olan şəxslərdir. Ötən ilə müqayisədə müavinətlərin məbləği 50% artırılmışdır və müavinətlərin ödənilməsi üçün Azərbaycan Respublikasının dövlət büdcəsində Azərbaycan Respublikası Prezidentinin ehtiyat 2020-ci ilə olan ehtiyat fondundan 5,9 milyon manat vəsaitin ayrılması nəzərdə tutulmuşdur. Sərəncam Əmək və Sosial Müdafiəsi Nazirliyi tərəfindən yüksək keyfiyyətlə icra edilməklə may ayının 9-una qədər bütün müavinətlər hüquqi olan şəxslərin birbaşa bank hesablarına onların iştirakı olmadan, müraciət olmadan yerləşdiriləcək və şəxslər tərəfindən nağdlaşdırıla biləcəkdir.